Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Azərbaycandan Makrona xəbərdarlıq. Azərbaycan tərəfi bölgədə sülh və təhlükəsizliyin təmin olmasında qərarlıdır və bu prosesə maneçilik törədən bütün kənar müdaxilələrin qarşısı qətiyyətlə alınacaq. Türkistan As xəbər verir ki, bu sözləri Azərbaycan Xarici İşlər Nazirinin mətbuat katibi Ayxan Hadzadə, Fransa Prezidenti Emmanuel Macronun səfirlər konfransında səsləndirdiyi fikirlərə dair şərhində bildirib. Praqada Avropa İttifaqı missiyasının və 1991-ci il Almatı bəyannaməsi çərçivəsində sərhədlərin tanınmasının təşəbbüsünün müəllifinin Fransa tərəfinin olduğunu bildirən Fransa tərəfinin nəyə görə Azərbaycan əraziləri işğal altında olan 30 ilə yaxın bir dövrdə bu kimi təşəbbüslərlə çıxış etmədiyi sualına da cavab verməsi daha faydalı olardı, şərhdə qeyd edilib. Azərbaycan və Türkiyə orduları 2024-cü ildə birgə hərbi təlimlər keçirəcək. Bu məsələdə Müdafiə Nazirinin birinci müavini, Azərbaycan ordusunun baş qərargah rəisi General Polkovnik Kərim Vəliyevlə, Bakıda rəsmi səfərdə olan Türkiyə Silahlı Qüvvələrinin baş qərargah rəisi Ordu Generalı Metin Gürakın görüşündə müzakirə olunub. Qardaş ölkə ilə birgə keçirilən ikitərəfli və çoxmillətli təlimlərin hərbi qulluqçuların peşkarlıq səviyyəsinin yüksəlməsinə müsbət təsir göstərəcəyi xüsusi vurgulanıb. Səmimi görüşə görə təşəkkürünü bildirən Ordu Generalı Metin Gürak, Türkiyə Silahlı Qüvvələrinin baş qərargah rəisi kimi ilk olaraq Azərbaycana rəsmi səfərindən məmnunluğunu bildirib. Ordu Generalı Metin Gürak, Azərbaycan və Türkiyə hərbçilərinin iştirakı ilə cari ildə və 2024-cü ildə keçirilməsi planlaşdırılan birgə tədbirlərin əhəmiyyətini qeyd edib. Görüşdə hərbi, hərbi texniki, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın daha da genişləndirilməsi istiqamətində görülən işlərin nəticələri müzakirə olunub. Bu fəaliyyətlərin daha intensiv şəkildə həyata keçirilməsinin vacibliyi diqqətə çatdırılıb. Tərəflər qarşılıqlı maraq doğuran bir sıra digər məsələlərə dair ətraflı fikir mübadiləsi aparıblar. Azərbaycan bayrağını təhqir edən 3 erməni Laçın sərhəd buraxılış məntəqəsində saxlanıldı. Trendin mənbədən əldə etdiyi məlumata görə 2021-ci ildə Azərbaycan bayrağını təhqir edən şəxslərdən 3 nəfər saxlanılıb. Xatırladaq ki, 2021-ci ildə bəzi kütləvi informasiya vasitələrində və müxtəlif sosial media sahələrində erməni futbolçuların Azərbaycan dövlət bayrağı barədə təhqir edici hərəkətlər etmələrini əks etdirən video görüntülər yayılmışdı. Həmin zaman faktla bağlı Azərbaycan Baş Prokuroru tərəfindən Cinayət Məcəlləsinin 283.2.3 və 324-cü maddəsi ilə cinayət işi başladılmaqla istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə olunub. Fransa Prezidenti Emmanuel Macron bu həftə Ermənistan və Azərbaycan liderləri ilə danışıqlar aparacağını və Qarabağ münaqişəsinin həlli üçün yeni diplomatik təşəbbüslə çıxış edəcəyini bildirib. Konkret az xəbər verir ki, bu barədə Yelisey Sarayının Twitterdəki rəsmi hesabında bildirilib. Bu həftə mən Baş Nazir Paşinyan və Prezident Əliyevlə danışacağam. Macron səfirlər konfrans zamanı deyib. O, konfrans zamanı Laçın humanitar dəhlizi ifadəsini səsləndirib. Fransa Prezidentinin sözlərinə görə o, dəhlizlə bağlı müqavilələrə tam əməl olunmasını tələb edəcək. Eləcə də Azərbaycana təzyiqləri artırmaq üçün beynəlxalq arenada yeni diplomatik təşəbbüslə çıxış edəcək. Qeyd edək ki, Azərbaycan Xarici İşlər Nazirinin mətbuat katibi Ayxan Hadzadənin Fransa Prezidenti Emmanuel Macronun səfirlər konfransında səsləndirdiyi fikirlərə artıq cavab verib. Hadzadə bildirib ki, Macronun bölgə üzrə mövcud vəziyyətə dair yanlış təsərrüat formalaşdıran və Ermənistanı birtərəfli qaydada müdafiə edən qərəzli fikirləri sülh prosesinə xələl gətirir. Uzun müddətdir ki, qondarma rejimin daxilində ciddi çatların olduğu görünürdü. Daha sonra bu çatlar ciddi qarşıdurmaya çevrildi. Hətta bu qarşıdurma o qədər dərinə işlədi ki, Arayik Artunyan belə istefa verəcəyi barədə məlumat yaydı. Sonra isə vəziyyəti sabitləşdirmək üçün onu istefadan vaz keçməyə məcbur etdilər. Lakin Rusiyanın əlaltısı və kuklası olan Ruben Vardanyan istefadan vaz keçmə əməlini prinsipsizlik və kreslosu üzərində əsmək kimi dəyərləndirdi. O, bununla Arayikə olan kin və qəzəbini də biruzə verdi. Üstəlik onun dedişlərindən belə çıxdı ki, Ruben Vardanyanın özü qondarma rejiminin başçılığına iddia edir. Bu sözləri Yeni Sabahca açıqlamasında politoloq Qabil Hüseyni deyib. O, Xankəndində yerləşən qondarma rejimə məxsus dırnaqarası prezident aparatına edilən silahlı hücumun pərdə arxası məqamlarına toxunub. Xatırladaq ki, ötən gecə Xankəndinin mərkəzində yerləşən
dırnaqarası prezident iqamətgahına hücum təşkil edib. Qondarma rejimin Daxili İşlər Nazirliyinin məlumatına görə hadisəni törədən hər iki şəxs spirtli içkinin təsiri altında olub. Lakin buna baxmayaraq, bir sıra analitiklər artıq tanınmamış qurumun siyasi kularlarında hakimiyyət daxili mübarizənin və çəkişmənin başlandığını qeyd edib. Öz növbəsində Qabil Hüseynli söyləyib ki, separatçı qurumun birinciliyə iddia edənlərin sayı kifayət qədər çoxdur. Onun sözlərinə görə Qondarma rejimin Təhlükəsizlik Şurasının sabiq katibi Samvel Babayan özü də birinciliyə iddialıdır və üstəlik o, Bakı ilə reinteqrasiyanın tərəfdarı kimi çıxış edir. Analitiklər düşünür ki, Ruben Vardanyan Rusiyadan yeni təlimatlar alaraq Qarabağın dağlıq hissəsindəki Xunta rejimin başına gəlmək, hakimiyyəti ələ keçirmək istəyir. O, bir yandan xeyriyyətçilik tədbirləri ilə əhalinin könlünü alır, o biri yandan isə sülh məramlar ilə birlikdə Arayik'i devirməyə çalışır. Doğrudur, Arayik də Rusiyanın adamıdır. Lakin bugün Kreml üçün ən aktual persona Ruben Vardanyandır. Çünki o, təkcə Qarabağda hakimiyyətə sahiblənməklə kifayətlənməyəcək. Gələcəkdə Moskvanın arzularına uyğun olaraq Ermənistanda da siyasi hakimiyyətin yuxarısına gəlmək və bu yolda baş nazir Nikol Paşinyan devirmək kimi misiyanı da öz üzərinə götürə bilər. Siyasi təhlilçi onu da vurğulayıb ki, bugün qondarma rejimin daxilində ciddi qarşıdurmalar var. Bu qarşıdurmalar indi silahlı mərhələyə keçib. Arayikin prezident aparatına hücum və orada törədilən əməllər göstərir ki, bu məsələ sırf daxili məsələ kimi qiymətləndirilə bilməz. Burada regional güclərin də əli var. Məsələn, Rusiyanın bu prosesdə iştirakını istisna etmək olmaz. Həmçinin ziddiyyətlər qondarma rejimin liderləri arasında da var. Bu ziddiyyətləri dərinləşdirən, alovun üzərinə yanacaq tökən qüvvələr mövcuddur ki, bu qüvvələr də xaricdən idarə olunur. Onlar regionda uzağa gedən məqsədlər güdür. Onun fikrincə, rejim daxili mübarizə həm də Ermənistandakı hakimiyyət daxili mübarizənin tərkib hissəsi kimi qavranmalıdır. Bu nöqtəyi nəzərdən söyləmək olar ki, Rusiyanın bölgədəki oyunları başlayıb. Rusiya bölgədəki oyunlara xod verib və bu məsələ getdikcə daha da dərinləşə bilər. Hətta hadisələr sərədləri çıxaraq Ermənistan siyasətinin daxilinə də sirayət edə bilər. Rusiya və Türkiyə prezidentləri Vladimir Putin ilə Rəcəb Tayyip Erdoğan arasında yaxın vaxtlarda görüş baş tutacaq. Global Infast xəbər verir ki, bu barədə məlumatı Kremlin mətbuat katibi Dmitri Peskov jurnalistlərə açıqlamasında bildirib. Peskov əlavə edib ki, görüşün dəqiq harada və nə vaxt keçiriləcəyi bir müddət sonra açıqlanacaq. Həmçinin qeyd edək ki, Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zakharova Rusiya və Türkiyə Xarici İşlər Nazirləri arasında Moskvada danışıqların baş tutacağını açıqlayıb. Zakharovanın sözlərinə görə Sergey Lavrov və Hakan Fidan arasında yaxın vaxtlarda Moskvada görüş keçiriləcək. Lakin görüşün dəqiq tarixi qeyd olunmayıb.